أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد بجن إن شاء الله إمام نووي'nin 40 حديث كتابından 18. hadisi götürürük. عن أبي ذر جندب بن جنادة وأبي عبد الرحمن معاذ بن جبل رضي الله عنهما عن رسول الله صلى الله عليه وسلم قال اتق الله حيثما كنت وأتبع السيئة الحسنة تمحها وخالق الناس بخلق حسن رواه الترمذي وقال حديث حسن وفي بعض النسخ حسن صحيح تمالي حدث إيشي صحابة رواية تلير أبو ذر رضي الله عنه بيردا معاذ بن جبل رضي الله عنه پیغمبر صلى الله عليه وسلم بلا buyurmuştu ki harda olursansa ol Allah'tan qorx və pisliyin ardınca dərhal yaxşı əməl elə ki, o pisliyi silib aparsın, yəni yaxşı əməlin o pisliyi silib aparsın və insanlarla gözəl davran. Və hədisi də İmam Tirmidi rahimahullah rəvayət eləmişdi. Hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir, ittəqilləhə heyfü məkund. Deyir, harda olursansa ol. Yəni, hansı məkanda, hansı yerdə olursansa, hansı vaxtda, hansı zamanda olursansa, Allahdan qorx. Yəni Allahdan qorxmaq, təqvalı olmaq, yəni müsəlmana vacib olunmuş bir əməldir. Həmçinin təqva o qədər əhəmiylidir ki, hətta Allah Subhanahu taala Quran-ı Kərimdə peyğəmbərlərə belə təqvalı olmağı əmr eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm Allah Subhanahu deyir ki, "Ya əyyuhən nəbiyyə ittəqillah." Deyir ki, "Ey Allahın elçisi, ey peyğəmbər, Allahdan qorx." Yəni təqva çox əhəmiylidir və təqva barəsində də Quran-ı Kərimdə çoxlu ayələr var. Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يَجَعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبْ Deyir ki, kim Allah'tan qorxarsa, yəni kim təqvalı olarsa, Allah onu gözləmədiyi yerdən ruzisini verər. Və onun üçün hər bir işdən çıxış yolu göstərər. Başqa ayədə Allah subhanahu taala deyir ki, وَمَنْ يَتَّقِ اللّٰهَ يُكَفِّرْ عَنْهُ سَيِّئَاتِهِ وَيُعْظِمْ لَهُ أَجْرًا Deyir ki, kim Allahdan qorxarsa, yəni kim təqvalı olarsa, Allah onun günahlarını bağışlayar və dərəcələrini artırar. Və başqa bir ayədə Allah Subhanahu taala deyir ki, "O men yettaqillaha yec'al lahu min amrihi yusra." Deyir ki, kim Allahdan qorxarsa, Allah onun işlərini asanlaşdırar. Yəni təqvalı olmaq çox əhəmiylidir. Həmçinin Allah Subhanahu taala Quran-ı Kərimdə nə deyir? Əməllərin qəbul olma şərtlərindəndir ki, yəni əməl təqva üzərində olsun. Yəni təqva üzərində olmayan əməl qəbul deyil. Bunu hardan bilirik? Quran-ı Kərimdə ayədə Allah Subhanahu deyir ki: "İnnemə yətəqəbbəlullahu minəl muttəqin." Allah ancaq və ancaq müttəqilərdən əməli qəbul eləyir. Yəni təqva üzərinə olmayan bir əməl qəbul olmur. Necə ki Habil və Qabilin qissəsində Allah Subhanahu taala Qabilin kəsdiyini, Qabilin qurbanını qəbul eləmədi, amma Habilin qurbanını qəbul elədi. Niyə? Çünki Habil təqva üzərində eləmişdi, amma Qabil təqva üzərində eləməmişdi. Və ayə də, Maidə surasında olan ayə də onların qissəsində nazil olub ki, "İnnəmə yətəqəbbəlullahu minəl muttəqin." Həqiqətən də ancaq Allah Subhanahu taala təqvalı olanlardan qəbul edir. Yəni ola bilər ki, sən 2 dənə əməl eləyirsən. Bu gün bir yaxşı əməl elədin, sabah bir yaxşı əməl elədin. Bugünkü əməlin təqva üzərində olmadı, ancaq sabahkı əməlin təqva üzərində oldu. O təqva üzərində olan əməl qəbuldur, amma təqva üzərində olmayan əməl qəbul deyil. Ona görə kiçik əməldə eləyəndə, xırda əməldə eləyəndə çalışmalısan ki, təqva üzərində eləyəsən. Çünki sənə qalanda o olacaq. Necə ki, o üç nəfərin qissəsini bilirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm üç nəfər haqqında deyir ki, dağa girmişdilər, mağaraya girmişdilər dağda və sonra bir daş mağaranın qapısını bağlayır. Hərəsi elədiyi bir əməli gətirir və onlardan da birinə deyir, deyir ki, qohumu və yaxud da əmsi qızı ondan evlənmək istəyirdi əmsi qızından, qız da istəmirdi. Sonra qızın ehtiyacı olur, gəlir əmsi oğlundan pul istəməyə. Əmsi oğlu da ona deyir ki, pul verirəm, amma zina qarşılığında. Artıq zinaya yaxınlaşanda qız deyir ki, Allahdan qorx. Yəni təqvalı ol və bu söz ona təsir eləyir. Allahdan qorxur və pulu verir və onu buraxır. Zina eləmir. Və deyir ki, Allahım, deyir, əgər mən həqiqətən də bunu sənin rızan üçün elədimsə, o daşı çək və daş çəkilir. Yəni subhanallah. Təqva üzərində olunan əməl qəbul olur və onun da qarşılığı var. Yəni Allah Subhanahu taala əməlləri puça çıxartmaz. Yəni Allah Subhanahu onun qarşılığını sənə bu dünyada və yaxud da axirətdə və yaxud da olsun ki, həm bu dünyada, həm də axirətdə verər. Təqva nə deməkdir?
yaxud da Allah qorxusu nə deməkdir? Təqva o deməkdir ki, Allahla və yaxud da Allahın əzabı ilə, Allahın qəzabı ilə özün arasında bir sədd çəkmək deməkdir. Yəni o səddi necə çəkirsən? Allahın əmr etdiklərini yerinə yetirirsən və Allahın qadağan elədiklərindən də çəkinirsən. Və bu da təqvadır. Yəni Allaha itaat eləmək, Allahın əmrlərini, vacibləri yerinə yetirmək və Allahın qadağan elədiklərindən də çəkinmək və bu da təqvadır. Həmçinin Əbu Səid Xudri radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ya Rasulullah, mənə nəsiyyət elə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sənə təqvalı olmağı nəsiyyət edirəm. Həqiqətən də təqva bütün xeyrin başıdır. Yəni bütün xeyrin başı təqvadır. Təqva haqqında Abdullah ibn Məsud radiyallahu anhu deyir ki, təqva Allaha itaat eləmək, ona asi olmamaq, Allahı zikr etmək və onu unutmamaq, Allaha şükür etmək və ona nankorluq etməməkdir. Və Əli radiyallahu anhu təqva haqqında deyir ki, deyir, Allahın nazil etdiyi kitaba və sünnəyə əməl etmək, az olanla qane olmaq və bir də Allahla qarşılaşacağın günə hazırlanmaq deməkdir. Və Ömər ibn Əbdüləziz rəhməhullah təqva haqqında deyir ki, təqva Allahın haram buyurduqlarından çəkinmək və vacib buyurduqlarını yerinə yetirməkdir. Və Talq ibn Həbib rəhməhullah deyir ki, təqva Allahın nuru üzərində, yəni Quran və sünnəyə uyğun olaraq, savabını da Allahdan umaraq, Allaha itaat eləmək və həmçinin də Allahın nuru üzərində, yəni Quran və sünnəyə uyğun şəkildə Allahın əzabından qorxaraq, Allaha asi olan işlərdən çəkinməkdir. Həmçinin Abu Hurayrə radiyallahu anhu bir kişi Abu Hurayrə radiyallahu anhu-dan soruşur ki, təqva nədir? Abu Hurayrə radiyallahu anhu-na deyir ki, sən heç deyir, yolda tikan olan bir yolla getdin mi, çoxlu tikanlar olan, deyir, hə, deyir, nə inədin, deyir ki, tikanları təmizlədim. Abu Hurayrə radiyallahu anhu deyir ki, təqva da budur. Yəni, səni Allahın rızasına çatmağa mani olan hər şeyi təmizləyirsən, bütün haramlardan çəkinirsən. Əbu Dərdə radiyallahu anhu deyir ki, insanın təqvasının kamilliyi ondadır ki, ən xırda günahlardan belə çəkinsin, hətta özünə halal göründüyü, lakin haramlığına ehtiyat etdiyi işlərdən də çəkinməlidir ki, özü ilə haram işlər arasında bir sədd çəksin. Həmçinin İbn Ömər radiyallahu anhu deyir ki, mən özümlə haramlar arasında halal işləri sədd çəkdim ki, harama düşmüyüm. Həsən Əl-Basri rəhməhullah deyir ki, müttəqilər haramlığına dair şübhə etdikləri bir çox halal şeyləri tərk etdiyinə görə təqvaya yiyələnmişlər. Və Sufyan ibn Uyeynə rəhməhullah deyir ki, müttəqilər çəkinilməsi vacib olmayan işlərdən çəkindiklərinə görə müttəqi adını almışdılar. Və təqvanın da yeri qəlbdir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm 3 dəfə qəlbini göstərib, deyir ki, işarə edib, deyir ki, ət-təqva həhunə, ət-təqva həhunə, ət-təqva həhunə. Yəni, təqva buradadır, təqva buradadır, təqva buradadır. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? İttəqillə heyth məkunt və ətbi'is-səyyətəl həsənətə təmhuhə. Bir pis iş görəndə onun ardınca dərhal yaxşı bir iş gör ki, həmin o pis iş, o günah əməl silinsin. Çünki yaxşı əməl, pis əməli silib aparır. Necə ki, Allah subhanahu wa ta'ala Quran-ı kərimdə deyir ki, İnnəl həsənəti yudhibnə səyyət. Həqiqətən də savablar günahları silib aparır. Yəni, sən bir yaxşı iş görürsən, dalınca da bir pis iş görürsən, dalınca da yaxşı bir iş görürsən, yəni o sənin pis işinin silinib aparmasına bir səbəbdir. Və Allah subhanahu wa ta'ala başqa bir ayda deyir ki, Kim bir pis iş görər və ya özünə zülm edər, sonra Allahdan bağışlanma diləyərsə, Allah bağışlayandır və rəhimlidir. Və yaxud da Allahın bağışlayan və rəhimli olduğunu görər. Və bu xüsusda da ayələr də çoxdur, həmçinin dəlillər də çoxdur sünnədə. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sahabələrinə sizlərdən birinin evinin qabağında bir çay olsa və o həmin çayda gündə 5 dəfə yuyunsa, onun bədənində bir çirk qalar mı? Deyirlər ki, yox, ya Rasulullah, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, 5 vaxt namaz da belədir ki, insanı günahdan təmizləyir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem zinakar bir qadın haqqında deyir ki, itə su verdiyinə görə Allah subhanahu onu bağışladı. Yəni, yaxşı bir əlmələ görə Allah subhanahu onun elədiyi o bir pis əməlləri, günah əməlləri silib apardı. Və həmçinin Sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir. Şeyx Albani rəhməhullah bu hədisi danışanda ağlayırdı.
Peygamber sallallahu aleyhi ve sellem yanına gelir, deyir ki, ya Resulullah, deyir, divarlarla örtülü bir bostana girdim. Orada bir kadın var idi. Deyir, kadınla her şeyi elədim. Yani kişi öz zövcəsinlə eləyə biləcəyi her şeyi elədim. Ancaq cimadan başqa. Yani kadın buranın naməhrəm kadındır. Bostanın içine girir. Kadın görür. Ve deyir, kişi öz zövcəsinlə eləyə biləcəyi her şeyi mən o kadından elədim. Yalnız cima eləmədim. Yani böyük zinanı eləməyim. Ve Peygamber sallallahu aleyhi ve sellem ona deyir ki, sən deyir, bizlə namaz qıldın cəmaatda. Sahabe deyir ki, bəli, ya Resulullah, deyir ki, Allah səni bağışladı. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem bu ayəni oxuyur ki, İnnel hasenati yuzhibne seyyiat. Həqiqətən də yaxşı əməllər pis əməlləri silib aparır. Ona göre bir günah eləyəndə, bir pis əməl eləyəndə, bir yaxşı əməl eləyəndə, dəstəmaz al, namaz qıl. Məsələn, bu bidət deyil. Yəni, məşru bir şeydir, şəriətdə gələn bir şeydir. Yəni, günah elədiyin dəstəmaz al, iki rükət namaz qıl. Dəstəmaz namazı qıl. Və yaxud da iki rükət namaz qıl. Və yaxud da bir yaxşılıq elə. Və yaxud da sədəqə ver. Və müsəlman qardaşına təbəssüm elə. Yəni, günahlardan heç bir, yəni, savab işlərdən heç bir şeyi kiçik tutma. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hətta deyir, müsəlman qardaşının üzünə gülümsəmək olsa belə. Yəni, heç bir şey, heç bir yaxşı əməli kiçik tutma. Çünki ola bilsin ki, o əməllə, yəni o əməli sən ixlasla eləyərsən, həqiqətən də Allah rızası üçün eləyərsən və o əməllə də cənnətə girərsən. Çünki az əməl, ixlasla olunan az əməl, riyakarlıqla olunan çox əməldən xeyirlidir. Çünki ixlasla olunan az əməl Allah qatında qəbuldur. Və o əmələ görə sən əcr qazanırsan. Və olsun ki, o əməldən dolayı da, bir əməldən dolayı, olsun ki, bir əməldən dolayı sən qiyamət günü gələsən, cənnətə girəsən. Necə ki, Əli radiyallahu anh deyir ki, Allah subhanahu taala iki şeyi də gizlədib. Övliyalarını öz qulları arasında gizlədib, bir də ki, öz razılığını salih əməllər arasında gizlədib. Yəni, sən bilmirsən ki, hansı əməl sənə Allahın razılığını qazandıracaq. Ona görə nəyi bacarırsansa elə. Yəni, fikirləşmə ki, bu əməl balacadır, bunu eləməyin, bunun savabı azdır, yox. Yəni, nəyi bacarırsansa elə. Və kiçik günahlar, təbii ki, yəni, yaxşı əməlləri, kiçik günahları silib aparır. Amma böyük günahlara isə təbii ki, tövbə lazımdır. Və böyük günahlar nədir? Böyük günahlar da, yəni, şəriətdə bütün cəza gələn günahlar, istər dünyada cəza olsun, istər qəbirdə cəza olsun, istər ahirətdə cəza olsun, hansı günaha cəza gəlibsə, hansı günaha lənət gəlibsə, o günahlar böyük günahlar sayılırlar. Və günahların kiçik və böyük olması da Quran-ı Kərimdə də keçir. Allah Subhanahu Kəhf surəsində deyir ki, o gün günahkarlar deyəcəklər ki, bu necə kitabdır ki, kiçik və böyük heç bir günah buraxmadan hamısını yazıb. Və böyük günahlarda 5 qismə bölürlər alimlər. Birincisi o günahdır ki, Peyğəmbər sallallahu əleyhi və səlləm o günahı eləyənə lənət demişdi. Məsələn, bir müsəlmanın malını mənimsəmək və yaxud da ölü üçün vayşivən eləyib ağlamaq və yaxud da qadının qaşını alması və s. Və yaxud da rüşvət vermək, rüşvət almaq. Və ikincisi o günahdır ki, şəriət tərəfindən onu edilənə, o həmin günahı eləyənə bu dünyada cəza var. Məsələn, zina eləyənə, içki içənə, oğurluq eləyənə və s. Və üçüncüsü o günah ki, onu edənə axirət günü cəza gəlib. Məsələn, faiz yemək, zəkat verməmək və s. Dördüncüsü o günahdır ki, imanın aradan qalxmasına gətirib çıxara bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, biriniz özü üçün istədiyini müsəlman qardaşı üçün istəmədiksə, iman etmiş olmaz. Və beşincisi də o günahdır ki, onu edən cənnətə girməyəcək. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dedikodu yayan cənnətə girməz. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dəyyus cənnətə girməz və s. Və bunlar da böyük günahlardır. Ki bunlar da, yəni böyük günahlardan da həqiqətən çəkinmək lazımdır. Və İbn Rəcəb rahiməhullah çox maraqlı bir qissə rəvayət eləyir. Bu qissəni də Əbu Cəfər Əs-Saihdən rəvayət eləyir ki, Həbib Əbu Muhammed adlı bir şəxs, yəni ticarətçi olur və insanlara həmişə faizə pul verir. Və bir dəfə o, yəni uşaqlar toplaşıb oynayan bir yerdən keçəndə uşaqlar ona baxıb deyirlər ki, faiz yiyən gəldi. Və o da çox utanır bu sözdən. Və sonra çox utanır və ağlayır və deyir ki, ya Rabbi, deyir, mən deyir, bu işi gizlində eləyirdim, amma bu o qədər pis işdi ki, deyir, sən məni açdın, ifşa elədin, hətta uşaqlar belə mənə belə deyirlər. Və əməlindən çox peşman olur. Gəlir evə, bütün mal dövlətini çıxarır, deyir ki, ya Rabbi, deyir, mən sənə əsrinəm, bunun hamısını sənə yolunda sədəqə verirəm. Və həqiqətən də çıxarır, bütün nəyi varsa kasıblara paylayır Allah yolunda və faiz əməlindən tövbə eləyir.
ve başlayır ibadet etmeye, olur abid biri. Ve sonra yine həmin uşaqlar oynayan yerden keçəndə uşaqlar bir-birinə deyirlər ki, abid həbib gəlir. Ve yine de ağlayır, deyir ki, Allahım deyirsən, istediğini alçaldırsan, istediğini de ucaldırsan. Həqiqətən də alçaltmaq da, ucaltmaq da yalnız sənin əlindədir. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem ne deyir? Deyir ki, وَخَالِقِ النَّاسَ بِخُلُقٍ حَسَنٍ Deyir ki, insanlarla gözəl əxlaqla davran. Yəni, insanlarla gözəl şəkildə davran. İnsanlarla gözəl əxlaqda davranmaq da hər bir müsəlmana vacibdir ki, belə eləsin. Peygamber sallallahu aleyhi ve sellem dua eləyib deyərdi ki, Allahım, mənə ən gözəl əxlaq nəsib et. Onun ən gözəlini ancaq sən bəxş edə bilərsən və onun pisindən məni uzaq et. Məni onun pisindən ancaq sən uzaqlaşdıra bilərsən. Və insan da başqalarınla, yəni özünlə necə rəftar olunmağı istəyirsə, başqalarınla da o cür rəftar eləməlidir. Və həmçində bu xüsusda da yəni, Peyğəmbər sallallahu aleyhi ve selləmi örnək götürməliyik. Allah Subhanahu Qur'an-ı Kerimdə deyir, "Laqad kana lakum fi rasulillahi uswatun hasanatun liman kana yarjullaha wal-yawmal akhir." Deyir ki, Allahın rəsulu sizlərə, Allaha və axirət gününə inananlara və Allahı çoxlu zikr edənlərə gözəl nümunədir. Başqa bir ayədə Allah Subhanahu deyir, "İnneke la ala xuluqin azim." Deyir, həqiqətən də sən böyük əxlaq sahibisən. Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında deyir. Ve Ayşe radiyallahu anhadan soruşanda ki, Peygamber sallallahu aleyhi ve sellemin əxlağı barəsində deyirdi ki, onun əxlağı Quran idi. Peygamber sallallahu aleyhi ve sellem demişdi ki, mən ancaq gözəl əxlağı dəyərləri kamilləşdirmək üçün göndərilmişəm. Peygamber sallallahu aleyhi ve sellem gələndə ərəblərdə gözəl əxlaq da var idi, pis əxlaq da var idi. Peygamber sallallahu aleyhi ve sellem bu pis əxlaqdan təmizləyirdi cəmiyyəti. Həmçinin Sufyan ibn Uyeyna rahimehullah deyir ki, Resulullah sallallahu aleyhi ve sellem bəşəriyyət üçün ən böyük meyardır. Bütün işler onunla, onun əxlaqı, həyat tərzi və tutduğu yolla müqayisə edilir. Bu meyara müvafiq olan işler haqq, ona müxalif olan işler isə batil sayılır. Ve bu hədisdə də Peygamber sallallahu aleyhi ve sellem hər bir müsəlmana insanlarla gözəl əxlaqla davranmağı əmr edir. Məsələn, bu o demək deyir ki, yəni, bütün həmişə mülayim olursan, müsəlmana həmişə mülayim olmaq lazımdır. Yox, hərdən məsələn insan qəzəblənə də bilər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem görəndə ki, kimsə şirk eləyir və yaxud küfr eləyir və yaxud da Allahın haqqları tapdalanır, o zaman Peyğəmbər sallallahu aleyhi ve sellem qəzəblənərdi. Ancaq ümumən Peyğəmbər sallallahu aleyhi ve sellem həmişə mülayim olub, həmişə gözəl əxlaqlı olub. Həmçinin biz də elə olmalıyıq. Və əxlaqlı olmaq da cənnətə girməyə bir səbəbdir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, sizin en xeyirliniz, əxlaqı en güzel olanlarınızdır. Ve başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, sizin mənə en sevimli ve qiyamət günü məclisimə en yakın olanınız, əxlaqı en güzel olanlarınızdır. Ve başka bir hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, heç bilirsiniz adamın cennete girməyinə en çok səbəb olan amil nədir? Allah qorxusu ve güzel əxlaq. Allah subhanahu wa bizi eşitib faydalanlardan eləsin, bizim də əməllərimizi və qəlblərimizi islah eləsin. Və sallallahu ala nəbiyyina Muhammed.